Azərbaycan Tədris Akademiyasının Jurnalistika Məktəbinin rəhbəri İlhamə Novruzovayam. Salam, adım Namiq Maylovdur. 20 ilə yaxındır ki, jurnalistikadayım. Mənim adım Əli Əhmədov, Finsaz Biznes Xəbərləri portalının redaktoruyam. Sizə biznes və iqtisadiyyat yeniliklərinin işıqlandırılması haqqında danışacaq. Mən Vəsilə Vahidqızıyam, ixtisasca jurnalistəm və bu ixtisası Bakı Dövlət Universitetində almışam. Mənim adım Emin Musavidir, mən Hasan Raci, Yüzəfənin direktoru və aparıcı vəzifəsində işləyirəm. Mən İlhamiyə Rıza, televiziya aparıcısı, telejurnalist. Mənim adım Vüsal Məmmədovdur, mən Azvision Az saytlar qrupunun rəhbəriyəm və mən sizə onlayn media, sayt jurnalistikası, həmçinin informasiya agentlikləri haqqında danışacağım. Mənim adım Şəmsəddin Abbasov, CBC Sport telekanalının baş redaktoru. Bugün sizə idman jurnalistikası barədə danışacağım. Mən Günay Yermarqızı, jurnalistika sahəsində təxminən 17 illik təcrübə malik bir jurnalistəm. Mən Yaqut Tapdıqqızım, jurnalistika sahəsinə 2003-cü ildə gəlmişəm. Mən Aynur Hacıyeva, ATV AS saytının redaktoru. Bugün danışacağımız mövzu jurnalistikanın show biznes və mədəniyyət xəbərləri kateqoriyasıdır. Salam, adım Namiq Maylovdur. 20 ilə yaxındır ki, jurnalistikadayım. Turan İnformasiya Agentliyində Azad Azərbaycan Televiziyasında çalışmışam, müxtəlif qəzet və agentliklərlə əməkdaşlıq etmişəm. Hazırda 3 dildə nəşr olunan Region Plus Analitik jurnalının baş redaktoruyam. İşimi sevirəm və ondan bacardıqca zövq almağa çalışıram. Eyni zamanda hər gün nəsə öyrənməyi və öyrəndiklərimi başqaları ilə bölüşməyi xoşlayıram. Əslində, uşaqlıqda mən musiqiçi olmaq istəyirdim, lakin sonradan daha çox jurnalistikaya maraq göstərməyə başladım və elə bu istək də məni peşəkar jurnalistikaya gətirib çıxardı. Necə deyərlər, niyyətin hara, mənzilin də ora. Mətbuata gəlişim Azərbaycanda senzuranın ləğvi ilə təxminən eyni vaxtda təsadüf etdi. Hərçənd o zaman çox gənc idim və bunun nə qədər böyük əhəmiyyət daşıdığını bəlkə də heç fərqində deyildim. Yalnız işlədikcə, təcrübə qazandıqca bu qərarın əsl mahiyyətini anladım. Düzdür, deyirlər ki, siyasət çirkin işdir, lakin siyasəti işıqlandırmaq üçün məncə özün təmiz olmalısın və bu bir mənalı olaraq belədir. Sən insanlara doğru xəbər çatdırmalısan ki, onlar özləri üçün düz yol seçə bilsinlər. Bunun üçün sən jurnalist olmaqla yanaşı həm də siyasətçi, tarixçi, psixoloq, hətta obrazlı desək bəlkə də kəşfiyyatçı olmağı bacarmalısan, çünki sən hər gün mübarizə aparırsan, xəbər axtarırsan, müsahib axtarırsan, bir sözlə xəbəri əldə etmək üçün bütün mümkün qanuni vasitələrdən istifadə edirsən. Nəzəri biliklərimiz bizə deyir ki, jurnalist işıqlandırdığı məsələdə bitərəf olmalıdır. Lakin gəlin görək, bugün bu sona dək mümkündür mü? Bugün nəzəri jurnalistika ilə praktiki jurnalistika arasında ziddiyyətlər yaranıb. Məsələn, bilirik ki, partiya mətbuatı deyilən media qurumları var. Təbii ki, onların əməkdaşları təmsil olunduqları siyasi düşərgənin maraqlarına zidd yazılarla çıxış edə bilməyəcəklər. Və ya bugün mənim də ən çox işıqlandırdığım mövzu Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin nizamlanması. Son hadisələr də göstərdi ki, Azərbaycanın iqtidarlı müxalifətli bütün mediası bu mövzunun ətrafında birləşə bilir. Çünki bu, ümummilli məsələdir. Lakin axı Azərbaycanın özü də münaqişə tərəfidir və deməli, Azərbaycan jurnalisti də tərəf olmaya bilməz. Görün, ətrafımızda nə qədər bunun kimi münaqişələr var. Dağlıq Qarabağ, Cənubi Asetiya, Abxaziya. Təbii ki, Abxaziya məsələsində Gürcü jurnalistlə Rus jurnalistin yanaşması bir-birinə zidd olacaq. Necə deyərlər, hərənin öz həqiqəti var. Bəs oxucu və ya tamaşaçı kimə inansın? Kim onu öz arxasınca apara biləcək? Necə edək ki, xüsusən də əcdəbi oxucuya öz həqiqətlərimizi olduğu kimi çatdıra bilək? Oxucunun sənin yazdığına, dediyinə inanması üçün əvvəlcə onu sənin özünün, təmsil etdiyin nəşrin qərəzsiz olduğuna inandırmalısan. Bunun üçün sən şəxsi fikrə, emosiyalara deyil, dəqiqliyi şübhə doğurmayan və soyuq başla təqdim olunan məlumatlara, beynəlxalq qanunlara, lazım gələrsə tarixə, neytral insanların şərhlərinə, təhlillərinə istinad etməlisən. Çalışıb milli maraqlara zərər vurmadan qarşı tərəfində mövqeyini göstərməyi bacarmalısan ki, əcnəbi auditoriya sənin obyektivliyini görsün. Bu, çox həssas yanaşma tələb edir. Məsələn, dünyanın nüfuzlu media qurumları ictimai-siyasi mövzuların işıqlandırılması üçün özlərinin daxili norma və qaydalarını müəyyən edib. BBC-də bu Producers Guide, Avronews-da isə Xartia adlanır.
Digər tərəfdən, dediyim kimi, ictimai-siyasi mövzulardan yazan jurnalist həm də siyasətçi, siyasətşünas, tarixçi və psixoloq olmalıdır. Sonda sən məlumatı jurnalistikanın ümumi prinsiplərini pozmadan yayırsan, nəticəni isə oxucu özü çıxarır. Eyni zamanda sənin öz üslubun olmalıdır. Oxucu sənin dilini bilməli, açıq mətninə yanaşı, sətiraltı demək istədiyini də başa düşməlidir. Odur ki, jurnalistika yaradıcılıqla yanaşı həm də bir sənətkarlıq tələb edir. Hər kəsin öz dəstxətti, özü üçün müəyyən etdiyi bir keyfiyyət standartı olmalıdır. Bəzən gənclərlə rastlaşırsan, jurnalist olaraq nəzəri bilikləri kifayət qədərdir. Lakin görürsən ki, bu gəncin nə daxili, nə xarici siyasətdən xəbəri var, siyasət nəhənglərini, dünya liderlərini, ictimai xadimləri tanımır, ölkəsindəki siyasi qüvvələr nisbətini bilmir, qlobal siyasi proseslərdən xəbərsizdir. Bu jurnalist informasiya ilə dezinformasiyanı heç vaxt ayıra bilməyəcək. Lakin axı qələm bizim silahımızdır. Biz elə etməliyik ki, bu silah bizə fayda versin, zərər yox. Düşünürəm ki, nahaq yerə jurnalistikanı 4-cü hakimiyyət adlandırmayıblar və biz bunun məsuliyyətini dərk etməliyik. Biz ictimai fikri düz yola yönəltməliyik. Məsələn, bugün tez-tez rastlaşırıq ki, heç bir ictimai-siyasi əhəmiyyət kəsb etməyən, məişət xarakteri daşıyan bir hadisəni mətbuat xüsusilə də onlayn media şişirdib gündəmə gətirir. Əlbəttə, biz problemləri, çatışmazlıqları göstərməliyik ki, onlar öz həllini tapsın. Lakin gəlin görək qaldırdığımız problemin və ya işıqlandırdığımız hadisənin ictimai yükü nə qədərdir. Axı, milli mənəvi dəyərlərimizə zidd olan və cəmiyyətimizin həyatında istisna sayılan halları qabartmaqla biz onları əksinə adiləşdirmiş oluruq. Nəticədə nə baş verir? Dünən eşidəndə dəhşətə gəldiyimiz bir hal bugün bizə adi gəlir. Anormallıq normallığa çevrilir. Bu baxımdan jurnalist fəaliyyətinin elə məqamları var ki, onları qanunlar tənzimləyə bilmir. Bu, sırf jurnalist etikasına bağlı olan məqamlardır ki, onun da pozulması xüsusilə ictimai-siyasi sahədə böyük fəsadlara gətirib çıxara bilər. Beləliklə, ictimai-siyasi mövzuları işıqlandıran jurnalist necə olmalıdır? İlk növbədə obyektiv və operativ. Bu, o deməkdir ki, sən məlumatın ən dəqiqini verəcəksən, şəxsi fikrini oxucuya sırmağa çalışmayacaqsan və bunu hamıdan qabaq etməyə çalışacaqsan. Üstəlik, sən gecədə, gündüzdə çalışmağa, günlərlə öz evindən, şəhərindən və ölkəndən uzaqda, bəzən ekstremal şəraitdə yaşamağa hazır olmalısan. Uzağa yetməyək, elə aprel ayında təmas xəttində döyüşlər gedən zamanı biz şənbə bazar, gecə gündüz demədən kompüter arxasında digər həmkarlarımız isə cəbhə bölgəsində oldu. Oğlum məndən niyə bu qədər çox işlədiyimi soruşanda dedim ki, biz informasiya müharibəsi aparırıq. Atəşkəs bərqərar olduqdan sonra isə oğlum zarafatla dedi, ata, axı cəbhədə artıq atəşkəsdir, siz hələ də səngərdəsiniz. Əslində, uşaq özü də bilmədən bir həqiqətin üstünü açmış oldu. Cəbhədə müharibə dayansa da, informasiya müharibəsi davam edir və deməli, ictimai-siyasi mövzularda, xüsusən xarici siyasətdən yazan jurnalistlər həm də əskər olduqlarını unutmamalıdırlar. Ancaq bugün bəzən bunun əksini görürük. Şayə xarakterli məlumatlar, təsdiqini tapmamış xəbərlər, mətnə uyğun gəlməyən haiküylü başlıqlar, auditoriya toplamağa hesablanmış bu fəaliyyət taktiki baxımdan bəlkə də müəyyən uğur gətirə bilər. Ancaq bir vaxta qədər. Strateji baxımdan bu, məğlubiyyətə aparan bir yoldur. Siz nə əsgər kimi öz mövqeyinizi qoruya biləcəksiniz, nə də jurnalist kimi. Xəbəriniz etibardan düşəcək, özünüz isə gündəmdən. Yəqin Prezident İlham Əliyevin ötən ilin noyabrında baş redaktorlarla görüşdə dediklərini xatırlayırsınız. Ölkə başçısı dedi ki, Azərbaycanda azad mətbuatın mövcudluğu onun da işini yüngülləşdirir və Prezident aldığı məlumatlara dərhal reaksiya verir, problemlər həllini tapır. Bu, xüsusən ictimai-siyasi sahədə çalışan jurnalistlərin üzərinə daha böyük məsuliyyət qoyur. Yəni, ictimai-siyasi jurnalistikanın, hətta ölkə başçısının verdiyi qərarlarda rolu böyükdür. Olur ki, çalışaq peşəkar olaq ki, 4-cü hakimiyyətimiz insanlara zərər yox, fayda gətirsin.